görmək istəyirsinizsə, videonu bəyənin və ən əsası kanala abunə olun. Salam dəyərli izləyicilər, xoş gördük hər birinizi. Dəyərli izləyicilərimiz, bu günləri Qurban Bayramıdır. Allah kəsilən qurbanlarımızı qəbul eləsin. Və bu günləri mənim gözəl qardaşım, Balaş qardaşımız pul göndərib ki, Xəqani, bir dənə qurban alıb kəsib, ehtiyacı olan insanlara verərsən. Allah qardaş, qurbanını qəbul eləsin, Allah canını sağ eləsin, Allah qazancına bərəkət versin, Allah qarşısında kəsilən qurbanımız qəbul olsun inşallah. Dəyərli izləyicilərimiz, bax, duz oxutmuşuq, aparıb seyidə vermişik, Allah kəsilən qurbanımızı qəbul eləsin, əhlim onu. Allah qəbul eləsin, qardaş, Allah qazançlarım bol eləsin, bütün kəsilən qurbanları Allah qəbul eləsin. Amin, bütün amin. Bütün xəstələr Allah qala şəfa versin. Amin, qardaş, Allah amin. Allah yaxşı qardaşlarımız canın sağ eləsin, Allah yenə qəbul eləsin. Sağ ol, Allah qarşısında kəsilən qurbanımızı Allah qəbul eləsin. Amin, amin. Sağ olun, amin. Sağ olun. Tatı, Nətəşə. İlkin bala, sən Nətəşə. Allah sağ olun. Hə, gözüm bağlı. Sağ görməli deyil. Çoşkun onu tut, köməklə gözüm bağla. Allah qəbul edəm, qoy gözüm bağlı. Gözüm bağlasın, qoy gözüm bağlı. Ay, sağ ol, hə. Bismillah, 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 bismillah. Allah qəbul edəm. Allah kəsilən qurbanımız Allah qarşısında qəbul olsun inşallah. Allah qəbul eləsin, Allah qardaş. Qəbul eləsin. Allah qəbul eləsin. Amin. Qardaşımız, Balaş qardaşımız 20.200 pul göndərmişdi, 300 manatını verdik, erkəyə aldıq, Allah canı sağ eləsin. Allah canı Allah sağ eləsin, qazancı bol olsun. Amin. Həlman, as yuxarıdan da, nə? Asacam, asacam. Buradan bir deyir ki, ya, asacam, asacam. Əlmanıma gəşən rəti var. Gəşək, Allah köməyiniz olsun. Allah saxlayan da dövlətinə bərəkət versin. Amin. Qordaqda yem yemiş bir şeydi. Yedim durnağını kısım. Yedi tane əhəmam pay düzət qadım. Ciyarı, ürəyi, böyrəyi, hamısını doğrayarsın. Quyruğu da burada heç nə qalmasın da qadınam. Yedi payda olsun. Yetlər qədər onun arxada. Amma gəşək, əhəlman, köş huzurda. Allah qəbul eləsin. Vallaha verdim, Allah qəbul eləsin.
7 paydır dədə babadan. 7 pay olub qurban tikəsi. Biz də 7 pay elədik. Allah qardaşımızın qazancına bərəkət versin, balaş qardaşımızın. Allah qəbul edəsin. Oğunlar da böl 7 yerə qoyun. Çörəkdir, ürəkdir, ağciyardır, qaraciyardır, hamısını bölün. 7 yerə qoyun payların üstünə. Allah qəbul eləsin. Allah onun hər tikəsini o sanata salsın. Allah gərgahında qəbul olsun. 10 yox, 10 qoy qırağa. Hə, 10 qoy qırağa. Ciyarı. Hə, ciyarı, ağ ciyarı, qara ciyarı, böl. Hə, payda coşkun onlardır. Hər payın üstünə bir dənə qoy. Sonra bu qırağa yığdığınız əti paylı var. Ürəkdim o da. 7 yerə də onu böl qədər. Bu da 7. Onları da payla coşk. Qaraciyarı da böl. Dalağı paylama qədər. Ya, ya. O onları yığıb, yox, onu kəs, sonra palyasın üstünü yığarsın qulaqa. Necədir? 2 4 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 Göz qərarı gör, hər kəs az görür, at onun üstə. Bir ortadakı coşkunda da zeyf görüşür, yəni ona təyir. Hə, bir də o zeyf görüşür bir dənə. Diyat o qıraqda çınar, hə. Salahanla Allah. Allah qəbul eləsin. Allah sağ ol qadana, məhlüman. Oğul, coşkun, bir payın yıx. Əhliman əziyyət çəkir. Bir payın ver əhlimana. Allah köməyən olsun. Allah atana, anana rəhmət eləsin. Sağ ol, sağ ol.
Allah o sana, o sanata sağ olsun inşallah. Allah kimin göndereyim. Kazanı kaynamır, onu kaynar. He, Allah kazancın bol eylesin. Allah gözünü şanslar versin. Her il böyle kazanları kesin paylaşsın. Amin. Umut'un işe mi sana? Aman sana var sayın yeter diyor. Geçer Allah çömeğin olsun. Sağ ol sağ ol. Sağ ol Gürgen, sağ ol. Görürseniz sınavlarımız kod dağına. Önlerden de dağın sağ ol. Mamam sınavı sayın. Sınavı kod, düğür sınavlarla. Allah kabul edersin. Allah kabul edersin. Ha, yes, bir fayda ver. Eve mama. Balaş kardeşimiz. Pulun gönderip kesmişi. Sağ olun, sağ olasın. Allah uzasın çöreğini versin. Allah kabul eder. Samsun'un kurbanlığını tebrik ediyorum. Neçə belə kurbanlıklar kessinler, görsünler. Amin. Allah her bir kese ömür versin, sağlam can versin, imkan versin. İlde onu kessin, o yedi aleni sevindirsin. Amin, amin. Allah kabul eder. Allah kabul eder. Sağ ol Elman, sen de eziyet çektin, hakkını helal eyle. Helal koşlar olsun. Sağ ol kardeş, sağ ol. Natasha. Yaxşı. Ne görmüyorsun? Görüyorum. Dene sana. Bir payda için valiye. Sağ ol Gürge, sağ ol. Şirin ağzına yiyin. Pişsinler ki. Emre sağ ol. Orhan. Orhan şimdi. Ayxan da sen. Ne tersiz? Yaxşı ol. Bugünlerin Balaş baba pul gönderir. Balaş eminiz. Kurban kesmişik. Ondan bir payda size getirdik. Allah kabul. Sağ olun bazı. Ben balaştan bir şey istedim. Ha. Qaqamla mən 24 YSV-t ala bilərsiniz. YSV-t istəyirsiniz. Qoy görək bu videomuza baxan əmlərin biri inşallah alar. Allahın köməyi ilə. Şirin ağzını yiyin qadanan. Allah atanıza rəhmət eləsin. Sağ olun bacı. Şirin ağzını yiyin. Qurban ətidir. Sağ ol. Sağ ol. Çox sağ ol. Çox sağ ol. Sağ ol. Gedək Fatoş. Fatoş da mənlə deyirsi, qoy baba, mən də gedim. Sən Allah qabul eləsin da Fatoş səndə. A Fatoş, dün sağ ol baba. Gidi, qaqalara dün sağ ol dana. Deyirsən, sağ olun bazı. Sağ ol, sağ ol. Dəyərli izləyicilərimiz, burada qonşuyuq, Seyiddir, Seyid ocağıdır bura. Ataları, uşaqlar elə körpəyəcən. 4-5 yıl olar ataları rəhmətə gedib, ekizdirlər. Ayxan, Orxan qardaşlar, Seyid nəvələridir. Allah atalarına rəhmət eləsin, Allah Balaş qardaşımın da qazancına bərəkət versin. Yetim uşaqdır, qəlbini açdıq, sevindirdik. Nətəsin, qadanam? Yaxşı, nətəsin. Sağ ol. Bugün qurban kəsmişik, ondan bir payda sizə gətirdik, şirin ağzına yiyin. Sağ ol. Onu bir əmi pul göndəriyib, Balaş əmin. Biz də qurban kəsmişik, ondan bir payda sizə gətirdik. Şirin ağzını yiyin. Dəyərli izləyicilərimiz, Bərdədə belə bir ailə bizə canlı yayımızda, dünən yox sırağa günü canlı yayımızda yazdı ki, nə olar, bizə də qurban əti gətirərsən. Elə... Mən də demişdim 16-sı zəng eləyərsən, zəng elədi, bir payda bax, bu ailəyə gətirdim, 3 dənə evdə çörp uşaq var. Salam əleyküm. Salam, xoş gördük. Qurban bayramınız mübarək. Sağ olun, sizlə bir. Canlı yayımda mənə kim idi yazan? Mən idim. Siz idi? Bələ, sikərbə, mən pulum. Hə, o televizyonun kodunu alın. Kodunu. Buyurun. Sağ olun. Qurban ətidir. Əvəzini versin. Sağ olun, sağ olun. Qurban kəsib, salamın qədər əzimlərsin. Sağ ol, Balaş qardaşımız pul göndəribdi, qurban kəsmişik, ondan bir payda sizə gətirdik. Allah min qədər əzimlərsin. Sağ ol, çox sağ ol, şirin ağzına yiyin. Çox sağ ol, Allah razı olsun. Sağ ol. Siz də sağ olun.
Qaqa, qurban əti də apar evinizə. Yaxşı, cavan alə olduğu üçün çəkiliş eləmədim. Allah qəbul eləsin, qardaş. Allah bütün kəsilən qurbanlarımızı qəbul eləsin. Apa qınınam, apa qol xalə dinləyə. Yaxşı.